Xiaomi telefonlarında ən çox sıradan çıxan isə Power söndürüb yandırma düyməsidir. Bu hal Mi 11 seriyalarında çox rast gəlinir. Yaxşı, belə halda telefon tam sönsə, o zaman necə telefonu yandıracaqsan? Səs artıran düyməsini sıxaraq adapteri qoşuruq. Ta ki, bu menu gələnə kimi. Bəzən belə edərkən telefon birbaşa açılır. Gördüyüm menudan səs düyməsi ilə reboot bölməsini seçirik və 3-5 dəqiqə gözləyirik. Və salam.